Salam, hər vaxtınız xeyir, əziz deliklər. Mən Hüseynov Ramil Qələmirzəoğlu, 1978-ci ildə Lerik rayonu Soru kəndində ziyalı ailəsində anadolmuşum. Ali təhsilliyəm, iki övladım var. Əziz həmyerlilərim, rayonumuz dağlıq rayonudur, sərt iqlimə malikdir. Rayonumuzun sərt iqlimə malik olduğuna görə, o cümlədən dağlıq rayonu olduğuna görə bir sıra təbii problemləri mövcuddur. Lakin bu problemlərin aradan qaldırılmasının həlli yolları vardır və bu həlli yolları vardır və bu problemləri aradan qaldırmaq üçün mənim müəyyən təkliflərim vardır. Növbəti çıxışlarımda bunlarla bağlı ətraflı sizə məlumat verəcəm. Əziz deyirliklər, diqqətinizə çatdırmaq istəyirəm ki, indiyə qədər rayonumuzda bir sıra mövcud olan problemlərin həlli müəyyən insanlar tərəfindən məqsədli şəkildə aradan qaldırılmamışdır. O barədə sizə məlumat vermək istəyirəm ki, rayonumuza ayrılan investisiyalar həmən insanlar tərəfindən mənimsənilmişdir. Konkret olaraq bizim 10 il deputat kimi bizi təmsil edən, lerikimizi təmsil edən İqbal Məmmədov rayonumuza ayrılan investisiyaları dövlət tərəfindən və o cümlədən dövlət neft şirkəti tərəfindən ayrılan investisiyaları mənimsəmişdir. O əslində qalanda rayonda həmən problemlərin aradan qaldırılmasına həm yerli icra orqanlarını, həm digər dövlət qurumlarını məcbur edib həmən problemlərin aradan qaldırılmalı idi. Tam əksini gördük biz. O həmən investisiyalardan istifadə edib yalnız öz bir qrup, yaxın ətrafı və qohumları vasitəsilə özünün biznes şəbəkəsini genişləndirdi. Bu faktlar var, bu faktları mən sizə zaman-zaman təqdim edəcəm. Parlamentdə bizi layiqincə təmsil edə bilmədi. Əziz deyiklər, sizin saflığınıza, sizin fədakarlığınıza, sizin şücaətinizə mən özüm şəxsən bələdəm. Çünki mən özüm 17 yaşıma qədər doğulduğum kənddə böyümüşəm, orada məktəb bitirmişəm, orada sizin çəkdiyiniz istirabları, əzabları mən də yaşamışam. Bu çətinlikləri mən sizlə birgə yaşadığıma görə siz mənə doğmasınız. O doğmalığı əsas götürərək mən öz namizədliyimi Lerik rayonundan irəli sürdüm və əminəm ki, siz mənə oradan səs verəcəksiniz. Mən sizə söz verirəm ki, mən sizi layiqincə parlamentə təmsil edəcəm. Bizim şüarımız dövlətə, vətənə, səsinizə dəyərdir. Bir insana dəyər vermək, onu qiymətləndirmək, ona hörmət bəsləmək mədəniyyət nümunəsidir. Mən o nümunədən istifadə edərək, əgər mənə səs versəniz, parlamentdə sizi layiqincə təmsil etmək əzmindəyim. Dəyərli seçicilər, bizim əsas problemimiz yol, qaz, işıq, su problemidir. Çünki bu problemlərin aradan qaldırılmasa, bizim yaşayış səviyyəmiz bərbad olaraq qalacaqdır. Bunların aradan qaldırılmasını həm Lerikin özünün, rayonumuzun özünün daxili resursları, imkanları ilə, həm də ki, dövlət tərəfindən ayrılmış vəsaitlərlə bu problemləri aradan qaldırmaq olar. Lakin rayonun bir hissəsində qazlaşdırma güya aparılmışdır, bir hissəsində isə tamamilə qaz yoxdur. Halbuki həmən qaz xətləri həmən insanların pay torpaqlarından keçir. Bu pay torpaqlarına keçməsinə baxmayaraq, o kətlərin heç birinə qaz verilmir. Bu da məqsədli şəkildə olunur, çünki o kətlərin köçünün, Bakı axınının daha da sürətləndirmək üçün bunlar məqsədli şəkildə bunu eləyirlər. Bu bir siyasətdir, rayon icra orqanlarının və əsasən də İqbal Məmmədovun öz müstəsna səlahiyyətlərindən istifadə edərək bu siyasəti həyata keçirir ki, növbəti dəfə onun parlamentdə seçilməsi daha asanlaşsın. Əgər biz nəzər yetirsək, 2009-cu ilə qədər rayonumuzdan Bakıya köç edən insanlara diqqət yetirsək, görəcək ki, 2009-cu ildən, 2010-cu ildən, 2019-cu ilə qədər həmən köç daha çoxluq təşkil edir. Bu da həmən insanların özünün məqsədli siyasəti nəticəsində baş vermişdir. Ona görə sizdən xahişim, siz yenidən özünüzü parlamentə təmsil edə bilməyən, özünüzü parlamentdə sizə layiq apara bilməyən bir insana səs verməyəsiniz, siz özünüzə layiq, sizi doğru, dürüst, namusdan, şərəflə təmsil edən bir namizədə səs verməyinizi sizdən xahiş edirəm. Təşəkkür edirəm, çox sağ olun.